Təcili yardımdan danışacağı ötən gün bir məlumat vermişdik ki, təcili yardım həkimləri hücuma məruz qalıb. Amma bu nə birinci xəbər idi, nə də axırıncı. Vaxtaşırı bu cür məlumatlar yayılır. Ona görə də məkdaşlarımız bu məsələni köklü şəkildə araşdırıblar ki, niyə həkimlər hücuma məruz qalır? Biz ora çatdıq, bizə heç nə demədən çıxdı, dedi ki, elə birdən dedi ki, bunları kim çağırıb, nədən ötürü gəlib, heç nə elə ağacı götürdü, cümdü maşını bax, elə verdi ağacı məbana. İnsan halı pisləşəndə, səhətində ciddi problem yarananda ağlına ilk gələn təcili tibbi yardımdır. Amma əksəriyyət umudur ki, təcili yardım briqadaları yeriyən və ya dörd təkərli xəstəxana deyil. Bu maşın ilk müdaxilə üçün nəzərdə tutulur. Bu o demək deyil ki, təcili tibbi yardım çağırıldısa kömək etməyəcək, edəcək. Amma etdiyi kömək qarşılığında təcili tibbi yardım briqadaları söyüşlərə, təhqirlərə, hətta döyülmələrə məruz qalır. Necə ki, Bərdə rayonunda belə bir hal yaşanıb. Xəstə yaxınları çağırışa gələn briqadaya zor tətbiq edib, onların nəqliyyat vasitəsini yararsız hala salıblar. Bu, ilk belə hal və ya sonuncu hadisə deyil. Heç bir həkim istəməz ki, nə ünvana geciksin, çağırışa geciksin, yardım göstərdiyi xəstəsinə nəsə olsun. İrad göstərdikləri də bizik, belə çıxır ki, kömək gözlədikləri də bizik. Bir-iki nəfər əgər hər hansı bir formada emosiya qapılıb, kimə qarşısa, hansısa bir həkimə qarşı zor tətbiq edirsə, təsəvvürünüzə gətirin ki, onun ətrafında olan 5-10 adamla katalizator funksiyasını yerinə yetiririk. O 5-10 adamın içində təbii ki, vəziyyəti adekvat dəyərləndirə biləcək bir şəxs var. Əksər hallarda belə hadisələr daha çox təcili tibbi yardım briqadalarının gecikməsi, ünvanı tapmaması ilə bağlıdır. Amma bəzən bu iradlar və ittihamların əksəriyyəti təcili tibbi yardımdan asılı olmayan səbəblərdən baş verir. Yolların vəziyyəti, ünvansızlıq və bu kimi müəyyən əngəllər. Vətəndaşın çağırışına 15 dəqiqə ərzində, təxirə salmaz halda isə 1 saat ərzində imkandan asılı olaraq bu müddət daha da qısa ola bilər. Rastlaşırıq ki, sizin borcunuzdur, gəliniz özünüz tapın. Məlum məsələ ki, ünvanı axtararkən gecikmələr gedir. Əsassız müraciətlərin sayının çox olması, təcili yardımın funksiyasından kənar tələblərin qoyulması. Tibbi personala zor tətbiq edənlərin cəzası qanunla verilir. Amma ekspertlər və millət vəkilləri təcili yardımda çalışanlara özlərini qoruması üçün əlavə səlahiyyətlərin də verilməsini təklif edir. Bu xidməti borcunu yerinə yetirən təcili yardım ekipajının hüquqlarını həm də qanun qoruyur. O xidməti borcunu yerinə yetirir və əgər o xidməti borcunu yerinə yetirirkən hər hansı bir nöqsanlara yol verirsə, bunun da həlli yolları yenə də hüquqi müstəvidə baş verməlidir. Demək olar ki, hamıya, orada iştirak edən hər kəsə eyni şəkildə dövlətin təhlükəsizlik orqanlarında, polisdə olduğu kimi elə bir səlahiyyətlər verilsin ki, onlara qarşı ola bilən hər hansı bir müdaxilənin cinayət məsuliyyətinə cəlb olunması. Təcili yardımın işindən, həkimlərin davranışından narazı qalanlar, aidiyyəti üzrə şikayət ünvanlaması daha doğru addım olar. Əsəbi başla zor tətbiq edənlər isə özlərini daha böyük problemə salırlar. Çünki edilən hər qanunsuz əməl gec-tez öz cəzasını alır.